Salam. Binəqədi qəsəbəsində 3 otaqlı evi təqdim edirik. Bu evin zalıdır. Girişdə zalı var. Burada mətbəxi var. Düzdür. Evdə yaşayanlar buranı zal edib. Amma böyük yataq otağı da əslində. İndi yenə də buranı zal ediblər belə. Yəni əslində 3 otaqlı evdir. Bura zaldır. Bura yataq otağıdır. Genişdir. Otaqları var. Ev özü də düppədüz sentralında yerləşir. Burada hamam tualetidir. Tam gir yaşa evdir. İçində yaşayırlar. Kombisi zadı hər şey. Belə. Həyəti də buradır. Belə. Dediyimiz kimi zal, böyük yataq otağı, kiçik uşaq yataq otağı. Sadəcə hal-hazırda buranı zal eləyiblər. Belə.